Assalamu alaykum, hörmetli özür köyçüler. Dünya Uyghur Qurultiyi Tor Televiziyesi Kündilik xəvərlər pirugrammisiga hoş geldiňler. Men Hidayet Musacan. Bugün 11-nji ayning 4-nji günü peýşembe. Hemmeňlaryňyz bu wagtda hayırlyk bolsun. Aziz görmeler, töwende diýdiňler, bugünkü xəvärlär pirugrammisiniň täfsilaty da bolsun. Dunya Uyghur Qurultiyinin reisi Dolqun Aysa ve Şivisariya Uyghur Cemiyetinin reisi Endili Qaraxalli Efendilerden teşkil tapkan heyet 3. noyabr günü Şivisariyanın birden bir İtalyacı sözleşidigan Tikonu Kantoninin Logano şehrini ziyaret kılıp, şehr başlığı Filippo Lombardi Efendi bilen məxsus körüş ilip badi. Bir saatten artıq davam kılgan səmimi körüşüş ceryanda Dolqun Aysa Efendi Logano şehrinin Xtayının Xancu şehri bilen dostluq kurgallıqıga ve kengi illadın buyan, Logano bilen Xtay otursudiki medeniyet almaştırış namındaki paliyetlerinin üzlüksüz küçü vatqallıqıgı boğan narazılıqını uçukça işbada kılış bilen birge, Uyghur xalqıgı karta rahimsizlerce irqi kırgıncılıq yürgüz vatqan Xtaydek bir diktator ve müstabit hakimiyet bilen boğan münasibetlerde, Uyghurla ducar bolu vatqan irqi kırgıncılıqını nazardan saqıt kılı etmesini tələb kıldı. Şehir başlığı Filippo Lombardi Efendimge Uyghurlarının dopusunu təqdim kılgan Dolqun Aysa Efendim, onunla müstabit Xtay hakimiyetinin Şarkı Türkistan'da hazır mühem ciddi davam kıldırvatkan irqi kırgıncılıq siyaseti. Caza lagerleri ve mecburi emgek tözümü, mecburi dinsizlaştırış ve medeniyet kırgıncılıqı siyaseti hakkıdan ait təpsili məlumat berip ötdi. Bu yıl 10-nji ayda Logano şehirlik hükümet Xtayının Şivisariyadaki baş elçisini mezkur şehirde ötküzülgen medeniyet festivalığı teklif kılgan. Bu sebepten Dunya Uyghur Qurultiyi ve Şivisariya Uyghur Cemiyeti Logano şehirlik hükümetke məxsus narazılık mektubu yollagan ve şehir başlığı Filippo Lombardi efendim bilen bivasita körüşünü tälep kılgan idi. Dolqun Aysa efendi bu qitim şehir başlığı Filippo Lombardi efendim bilen körüşüş jarayanında yana hazırga kadar Amerika başçılığındaki 7 garip devletinin Xtayının Uyghurlarga yürgizýän irqi kırgınçılıkını resmi ýüzünde kabul kılganlygyny. Xtayning Uyghurlarga yurgizayotgan irqiy qirg'inchiligi va majburiy emgak tuzumi sabablik Amerika va Yevropa birligining Xitoyga qarshi embargo tuzumlarini yo'lga qo'yayotganligini. Bundaq bir sharoitda dunyoning eng asosli madaniyat markazlarining biri deb qurilgan Logano shahrining Xitoydagi bir zolim davlat bilan bo'lgan quyuq munosabatlarining demokratik allada Loganoga qarata salbiy tushunchalarni paydo qilib qolmasdan insoniyatga qarshi jinoyat sodir qilayotgan Xitoy davlatiga mujosarat berdiganligini alohida ta'kidlab o'tdi. Şehir başlığı Filippo Lombardi efendi bu qitimki körüşüş jarayanında özünün Uyghurlar meselesi haqqıdan ait köp məlumatlara ege bolganlığından memnunluq his qılganlığını. Bundan keyin özünün Dunya Uyghur Qurultiyi bilen yaqın hämkörlük münasibeti qurishni arzu qıladığanlığını ifade qıldı. İki tarap otursidiki körüşüş jarayanında yana aldımızdaki küllerde Logano şehirde məxsus Uyghur medeniyet günü paliti ötküzüş. Şehirlik hükümetde lager şahitlerinin guvalıq beriş yığılarını ötküzüş haqqıda birdek pikirge kelindi. Dolqun Aysa efendi 2020-nji ýyly Loganoda ötküzilgen xalqara kişilik hukuk film festivalyga alaýdy teklif bilen katnaşyp, Loganodaky kişilik hukuk teşkilatlary we İtaliýa tilidäki matbuatlar bilen ýakyn munasabat ornatgan idi. Dolqun Aysa başçylygydaky Uyghur heýetiniň Logano şäher başlygy Filippo Lombardi efendi bilen görüşkenlik habary Şwitsariýanyň İtaliýa tilidäki matbuatlarda mo keng daýerde oran aldy. İtaliya paytaxtı Rimde içilgan G20 devlet başlıkları yığını koronavirusu yuqumundan buyan bu devlet rehberleri bir arağa kilip 100-100 ötküzgen tunji yığın bolup, onun da arqaysa aza devlet rehberleri kelimat özgürüşi, virus yuqumu qatarlıq dünya kün tertipidiki muhim mesele üstüde muhim kararlanı ağan. G20 devlet başlıkları bevasit kip qatnaşkan bu yığındı Xtay ve Rusya devlet rehberlerinin qatnaşmasıqı küşlik dikkat qozgagan. Amerika Prezidenti Joe Biden muhbirlarını kütüvliş yığındı bu meselini alaydı tılğa ağan. O mındaq degen. Rossiyalı emas, Xitoymu klimat özgürüşüge taqabul turuş vazisige xilaplık kılıp bu yığınğa qatnaşmadı. Kişilerin bunundan ümitsizlenişi haqlıq. Şahsen men özümü ümitsizlendim. Xitoy raisi Xi Jinping özü bevasita qatnaşmagan bu yığınğa Xitoy taşqı işler ministri Wang Yini ebetken. Xitoy tarap gerçi Xi Jinpingnin yığınğa bevasita kip qatnaşmasıqı virus yuqumunu sebep qıp görsetken bosumu, amma bu kişilerin qayıl qalanmagan. Amerika paytaxtı Washington'daki nopuzluq tədqiqat orullardan Rand tədqiqat mərkizinin tədqiqatçısı Dr. Scott Herolin'nin qarışça, Xi Jinping bu qitim Uyghurlarga qartıwatqan irqi qırğınçılıqqa sebebidin ayıplaşke uçraşdan qorqup, İtaliyaga sefer qılmagan bolışı mümkin işken. O mındaq dedi. Xitay hökümetinin Uyghurlarga irqi qırğınçılıq yürgizuwatqanlığı, Tayvanga tähdit silewatqanlığı ve Hong Kongnyň egilik hukuku meselesinde Angliya hökümeti ve Hong Kong xalqyga bergen wädisini buzganlığı bir paket. Mençü boğandı Xi Jinping Avrupa'yı sefer kıp kalsa, məlum bir kişi ya ki grupının özünü irqi kırgınçılıq cinayeti bilen sotka ərz kılışının korkan bolışı ihtimalığı intayın yakın. Yani bir yaxtın, Xi Jinping'nin devlet içi de yürgizgen siyasetleri sebebidin, onun hakimiyeti eğir tähdit astıda durmaqda. Şunu o bundaq mezgildi devletini taşlap çıkıp getişine xatarlik dep qargan bolışı mı mümkün? Yığıp itkandı çet elde tənqitlenişten korkuş. Devlet içi de xatardan korkuş, onun İtaliyaya bevasitə kemmestikedeki sebeplerinin biri dep qarayman.
Мәлім болышы, 2 күнлік иғын ахырда һәр қайсы дөләтлә 2052 жылы әтрапыда һавадагы карбон мөхтарын азайтыш ва башка дөләтләрдәге көмірне йыклыгы кылдыган ток эшләп чыгарышка мәбләг салмаслык хакыда вәде бергән. Halbuki Xi Jinping G20 başlıqlar yığınıdı sını arqalıq əvətken notqıda kilimat özgörüşünü onşaş toğırsıdı heç qanda konkret hərkət planı körsətməgən bolıb, bu dövlət rəhbərlərdi Xitayının kilimat məsilisi də bəyən vədisiga qarta guman peyda qığan. Amerika Taşqı İşlər Ministri Antony Blinken G20 dövlət başlıqları yığını cəryanıda muxbirlığa qığan sözü də Xitay atmosferanı ən eğir bulğavatqan dövlət bolu süpti bilən öz xalqı üçün. Şundaqla dünyadaki həmmə adam üçün toğrı iş qılış qınmasıqa qarar qılışı kerek. Bulgunishning ta'siriga eng og'ir uchirgan o'z xalqiga bo'lgan mas'uliyatini o'ylashi kerak degan. Bu qitimliq G20 yig'ini faqat kelimot masalasida emas, Tayvan masalasi va kishilik huquq masalasida ham Amerika va Xitoyning qarama-qarshi kelishiga sabab bo'lgan. Xabarlardan qaraganda 31 oktyabr Amerika tashqi ishlar ministri Antony Blinken Xitoy tashqi ishlar ministri Wang Yi bilan ko'rishganda, ikki taraf orasida Tayvan masalasi, kishilik huquq temalarida keskin so'z urushi bo'lgan ishkan. Blinken yig'inda Amerikaning Tayvanni qat'iy qo'llaydiganligini, uning kishilik huquq, Xinjiang, Tibet, Hong Kong, Sharq-Janubiy dengiz va Tayvanga munosabatlik Amerikaning manfaati va qimmat qarshiga zid harakatlarga qarshi turadiganligini aytgan. Wang Yi bo'lsa Amerikani bir Xitoy siyosatida haqiqiy ching turmadi. Xitoyning ichki ishlarga aralashdi deb ayblagan. CNN televiziyasining xabar qilishchi G20 yig'inida rahbarlar orasida Xitoy haqida nurg'un rasmiy va g'ayri-rasmiy munozaralar bo'lgan. Garchi rahbarlar bu munozaralarning qanday qilib Xitoy bilan sovuq urush boshlash kerak deganni maqsad qilmaganligini ilgari surgan bo'lsa-mu, biroq uning mazmunining yuksalayotgan Xitoyning g'arb demokratik qimmat qarashlariga va bozor iqtisodiga foyda qilayotgan xirislarga qanday taqobul turish kerak degandan iborat bo'lganligini inkor qilmagan. İctimai alaqı münbərlərdən Twitter-ğa yaqın yollanğan bir uçurdun aşkarlanışçı yaqında Uyğur tili və Tibet tili oquşluqı Xitayının til ögünüş yumtalıdın çıxırıb itilgən. Xitay tili ögünüş mərkizi toru amudlarının nemi üçün Uyğur tili və Tibet tili ögünüş yumtalının tizimləkidən çıxırıb itilgənliki haqqadaki sualıqı cevap verib, dövlət siyasının tələbbəgi binaən Uyğur tili və Tibet tili dərisdiki vaxtınca münbərdən ilib itildi. Qaçan əstigi kilişi inək əməz. Bu səbəbdən köpçülüki ilib gəgən qiyinçilik üçün əpo soraymız. Көпчүлүктүн тогур түшүнүшүнө үмүт кылабыз деген уктурушту чыгарган. Мазкур учур таркалгандан буян Twitter катарлык ижтимаий алака мунбарларында бу ахвал хакында инкаслар көбөйдү. Инкасланын бириде мана бу ахвал менин неме үчүн уйгурлар ва тибетлердин Кытайдан коркуш хиссиятын тогур түшөнгөнлүгүмдүн себеби. Чүнки улар Кытайдан коркушка тамамен хаклык дийилген. Яны бир инкасты Кытай өкмөтү Бирлешкен Дөлөттөр Ташкилатынын Маариф пан ва маданият органы, яны ОНЕСКО менен хамкорлук орноткан. Бу уланын ярлык тилдерин коргоочту ортак тирчилик көрсөтөмүз деген шуарыга масхара эмес мо дийилген. İnkaz astıgı yana 2018 yılı Birleşken Devletler Teşkilatı ilan kılan yerlik tıllarını qoğdaş, dünya tıllara atlasıgı kapalıtlı kılış haqqıdaki çakırıqı Xitayının muavaz qoşqallıqı haqqıdaki xəbər ulanışını qoşup qoyulğan. Məlum bolu işçi 2021 yılı 8 ayının 13 günü Xitay Maarif Ministerlikinin torbetidi 2021 yılı 9 aydan başlap, fütkili Xitay boyucu devlet tıllı maaribini orullaştırış uxturışı ilan kılıngan. Mazkur uxturışda maarif sistemisidiki bu özgürüşnən Xitaydiki asallıq millətlə oltıraqlaşqan 5 abdunum rayonu dumu umum yüzlük yolqı qoyduduqallıqa alayda əskərtilgən. Amma Uyğurlağa nisbətən maaribini pütülləy Xitaylaşdırış 2016 ili 9 aydılı başlanğan. Atalmış Uyğur abdunum raylıq maarif nazarıdı 2016 ili 8 ayının ahırı rəsmi uxturış çıxırıb, 2016 ili 9 aydın başlap yəsli, başlanğuç, otur məktəblədi dövlətlili namıdı Xitaytilədi dərs ötülüdüqallıqını ilan qıqan. 2016 yılı küzbəslədən başlap atalmış Uyğur abdunum rayon dairələri yəni Şinjanğı yardım namıdı Xitay ölkələrdən türkümləgi bölüb Xitay oxutqoçularını qobul qılğan. Halbuki əslədəki Uyğur oxutqoçular pensiyaya çıxış, başqa xizmətlərə orunlaşdırış, hətta 2017 yılı başlanğan qaydı tərbiyələş namıdakı lagerlərə qamış hərəkətində əsaslıq tutqun obyektəyə aylanğan idi. Xitay hökuməti 2017 yılı başlanğan çoğ tutqun bilan bir vaqtda Uyğur tili, mədəniyyəti, dini itiqadi və örf-adətlərinin bölgünçülük və aşqınlıqının ifadəsi deyib çəkilgan idi. Ma'lum bo'lishicha Xitoy hukumatı 2017 yili 7 aydan boshlab Uyg'ur tilini rayonning ma'rif sistemasida rasmiy cheklagan bo'lsa-mu, lekin u Birlashgan Davlatlar tashkiloti va har xil axborot yig'inlarida Uyg'ur tilini qo'llayotganligini uzluksiz ta'kidlab kelmoqda. Xitoy hukumatı izchil o'zlarining tojisimon virusini to'liq kontrol qilganligini aytib kelayotgan bo'lsa-mu, lekin yaqindan buyon ma'lum bo'layotgan uchurlar Xitoydagi virus vahimasining bog'an siri o'rlayotganligini ko'rsatmoqda ekan. Reuters agentliginin 2 noyabrdagi xabarda aytilishicha Xitoyda o'tgan 3 oydan buyonki tojisimon virusining tarqalish nisbati eng yuqori pallaga yetgan bo'lib, Beijing shahrida kelar hafta chaqirilmoqchi bo'lgan Xitoy Kompartiyasi Markaziy Komiteti siyosiy byurosining yig'ini uchun bir cho'ng bosh og'riqqa paydo qilmoqda ekan. Xitoy hukumatı e'lon qilgan sonliq ma'lumotda ko'rsatilishicha 2 noyabrning o'zida yangidan 93 yangi bemor bayqalgan bo'lib,
Өткен бірнәтчі айдын бұянқа әңіңі рекорд ярытылған. Бейджан шәрдіке әр қайсы соды сарайлары. Мехманханла вән метро беккәттірді кішіләнің температурсы өлчіні зыған болып, ерлік дайырлі ахалыны имкан қадар башқа жайлағы саятке бағымастыққа. Той дөкін яке өлім етім дегенде көп адам еғілдіған паалеттәні кечіктүрішке дәвет қылмақты ешкен. Айры дұрымладыке ауясия қатнышының ерімідің көпірәке алла қачан әмәлдің қалдырылған. 1 ноябрь күні лагер тұтқылдарының Түркиядегі яқынлары тарапынан тәшкилленген Шарқ Түркістан үшін Анатолия сапары фаалиетінің 3-ші қайтымлық сапары Түркияның Чурум шәһәрінде башланды. Түрік халқыға Уйғур елінде жүз беріп жатқан ерікке қырғыншылықты бірінші мәнмәдің бевосты жеткізуші ва Түркияның Уйғур қырғыншылығына тонышы үшін аммави асас ярытыш мақсатыда лагер тұтқылдары яқынлары тарапынан тәшкилленген Шарқ Түркістан үшін Анатолия сапары номлық 2 қайтымлық фаалиет оңышлық тамамланған еді. İki qaytımlıq Şarkı Türkistan üçün Anatoliya səpərdə paliyyətçilər 25 şəhər vilayətinə aylanıb, məzgur şəhərlərdəki oquqıçılığa, amövi təşkilatlığa və siyasi partiyələgə Uyğur ilinin növətdiki vəziyyətini anlatqan idi. Üçüncü qaytımlıq Şarkı Türkistan üçün Anatoliya səpəri paliyyətinin tüncü bekti çürümdə ilib yerilgən körgəzmə təşviqat paliyyəti. İmza qoyuş paliyyəti və leksiya paliyyəti qatırlıqla qəlbilik ötküzülgən. Paliyyətçiləni Çorum şəhər başlığı kütüb alğan. Paliyyətçilər məzkur şəhərlərdəki xalq meydanı və şəhər bağçılarında axbarat elan qılış yığını içib, yerlik taratqulanın diqqətini Uyğur qırğınçılığına tatqan. Onundan başqa paliyyətçilər xalq meydanlarında və məzkur şəhərlərinin çoğ köçülərdə Şərq Türkistanda yüz berib atqan Xitayının qırğınçılıq siyasətləri düşəndirilgən təşviqat varaqlarını tarqatqan və Xitayının irqi qırğınçılıq siyasətinə qarışdırış üçün imza toplaş paliyyəti orunlaşdırğan. Məzkur paliyyət Türkiyədəki hər qaysı axbarat vasitələri tərəfindən kən xəbər qılınıbatqan bolub, küzətçilər lager tutqulları yaqınlarının paliyyətlərini Türkiyədəki Uyğur davası мәуджудлығы ва жаллықлығыны қоғдашты мұхим әхметке иге әдіп қарымақты. Өрмәлік өрмәлі. Uyghurda Dunya Uyghur Qurultiyi Tor Televiziyesi Kündilik Xewerler Pirugrammisine de қытанлағы ұсындық. Кен қытымық программыз көрішейлі. Көрішке аман боғайсылы. Хайра хұш.